Bayram gününüz xeyirli və bərəkətli keçsin inşallah. Həmişə olduğu kimi bu gün də bir günümüzü sizlərlə paylaşmaq istədim. Demək, bu gün hazırladığımı sizə göstərdim, nələr hazırlayıram. Artıq könlü məktəbə aparmışam və qayıtmışam. Ananas salatı hazırlayıram. Elə düşünürəm ki, yeni il bayramı süfrəmiz üçün, ümumiyyətlə bayram, ad günlər və s. və s. süfrəmiz üçün də dadlı və ləzzətlidir. Ananasdan istifadə edirəm. Konservləşdirilmiş ananasdır. 360 qram konservləşdirilmiş ananasdır. Düzdür, doğranıb, amma mən yenə də xırda-xırda hissələrə doğrayaram. Mayonezdən istifadə edirəm. 4 tamamilə doldurulmuş 4 xörək qaşığı mayonezdir. Mayonez klasik mayonezdir, yəni çox yağlı deyil. Onu da nəzərə alın. 80 qram holland pendiri, artıq holland pendirini sürtkəcədən keçirtmişəm. 1 diş sarımsaq, yaxından görsədim. Acı, duz, istiyot, görsətdiyimin hamısını istifadə etmirəm, amma müəyyən bir hissəsini vuracağam lazım olduğu qədər. Bir də 200 qram toyuq əti, artıq toyuq ətini bişirmişəm. Mən buxarda bişirmişəm. Əgər istəsəniz, su əlavə edin, qaynadın bişsin və yaxud da ki, hissə verilmiş toyuq əti varsa, o toyuq ətindən istifadə edin, onda da dadlı və ləzzətli alınır. Əvvəlcə, mayonezin içərisinə bir diş sarımsağı əzirəm. Və yaxud da ki, xırda sütkəcin, xırda gözündən keçirdin. Kimə necə rahatdırsa, kimin mətbəxində hansı əşya varsa, sarımsağı əzdim, sonra üzərinə, mayonezin üzərinə holland pendirini dökürəm. Biraz hissəsini saxlayıram ki, yeməyə süfrəyə verərkən üzərinə töküb bəzəmək üçün. Ümumiyyətlə, bəziləri çox vaxtı heç pendiri qarışdırmır, saxlayır ki, sonradan bəzəklərə istifadə etsin və qarışdırıram. Mayonez, sarımsaq, holland pendiri qarışdı. Əlimin altında hazır bir kənara qoyuram. Toyuğu bu şəkildə doğramışam. Və yaxud da əlinizlə didin çəngəllə kimə necə rahatdırsa, ananası doğradım, içərisinə dökürəm. Ananasının siropunu saxlayın, sonradan biskvit hazırlayarkən və yaxud da ki, keks hazırlayarkən içərisinə dökün, inanın ki, çox dadlı və ləzzətli olur. Həm də jelatin hazırlayan, jelinin içərisinə dökün, jelə hazırlayan çox dadlı olur. Hazırladığım mayonezi içərisinə dökürəm və qarışdırıram. Asan və tez başa gələn bir salatımız hazır. Nəyə görə deyirəm, bayram süfrəsi üçün yaxşıdır? Çünki bayramda müxtəlif salatlar hazırlayırıq, yeməklər hazırlanır. Ona görə mənə elə gəlir ki, belə bir yüngül salatlar daha da yaxşıdır. Soyuducuda saxlayıram 3-4 saat, sonra isə yeməyi süfrəyə verirəm. İndi isə məktəbə gedirəm. Məktəbdə uşaqların əl sərgiləri açılıb və hər uşaq öz əl sərgisini, özünün hazırladığını bu sərgiyə verir. Əvvəllər uşaqlar hamı hazırlar, düzdür, yarış keçilir, kimin əlişi yaxşıdırsa ona tərifnamə verilir. Elə deyilir, amma sonradan hamısına, uşaqlara bayramdır deyənə, yeni il bayramdır deyənə, bütün uşaqlara həmən hədiyə verilir. Yəni, hədiyə yox, üzr istəyirəm, tərifnamə verilir ki, amma uşaqlar əvvəl anlamır da, iftihar sinif hamısı hazırlar, əvvəllər könül deyilərdi, tez hazırlayardı ki, birinci yerə mən çıxın, mənə birinci versinlər, amma sonradan görürdü ki, hamına tərifnamə verilir. Yəni, uşaqlar daha da həvəslənsinlər, işləmə, həm də yeni il qabağı uşaqlar üçün daha da yaxşı olsun. O sərgidən müəyyən bir hissələrini çəkərəm, bəlkə kiməsə maraqlı olar və kimsə hazırlamaq istəyər, baxıb hazırlasın. Ananasın müəyyən bir hissəsində, biraz hissəsində, müəyyən bir hissəsindən də saxlayın ki, üzərini bəzəmək üçün və yaxud da ki, sadəcə ilə bu şəkildə hazırlayın, qablara tökün və yeməyə süfrəyə verin. Bir bildiyimi də sizlərlə paylaşım. Demək, tədbirdə idik, daha maraqlı gəldi mənə. Mən də fikirləşdim ki, bəlkə bayram süfrələri üçün mən də belə hazırlayım və sizlərlə də paylaşım. Görürsünüz ki, belə bir bakalların içərisində salatlar verilirdir. Hətta çizkiklər, desertlər, alma desertləri bir-bir belə bir qabların, bunun belə bir ölçüdə, bir də bundan balaca olan qabların
İçərisinə, bakalların içərisinə qoyulmuşdu, verilirdi. Çox rəngarəng görsənirdi. Hətta uşaq tədbiridir. Düzsə, bu hissələrinə uşaqlar üçün maraqlı bir fiqurlar bağlanmışdı. Mənə elə gəlir ki, belə də daha gözəl görsənir və süfrədə də qəşəng olar. Sizlər də məsləhət görərdim. Yəni, bildiyim, gördüyümü həmişə bilirsiniz ki, sizlərlə paylaşıram. Belə bir dekordan istifadə etdim. Yapışdırmaq üçün 200-lü yapışdırıcı lentadan istifadə etdim. Hələ ki, yapışıb qalıb. Əgər yapışmasa, sonra nazik belə bir lentlər var. O lentlərdən bağlayaram, qalar. Görsətmək istəyirəm, çox qəşəng görsənir. Əlbəttə ki, üzərini hər öz zövqünə görə bəzəyə bilər. Mən bugün belə bir şəkildə bəzədim, sadə. Lobya qısa bişirirəm, yumurtalı. Lobya çıxırtması daha doğrusu bəyəm. Demək ki, lobyanı yayda bişirmişdim və buzdolabında saxlamışdım. İki şəkildə hazırlamışam. Həm bişirilmiş lobya soyuducuda saxlamışam, buzdolabında həm də bişirilməmiş. Bişirilməmiş lobyanı köklə qızardan istifadə edirəm və bir də ki, salat hazırlayarkən. Demək ki, soğanı qızartdım və soğanı başqa bir qabın içərisində qoydum. Sonra isə müəyyən qədər də yağ əlavə etdim bir azca. Çünki lobya qızararkən yağı üç canına çəkir. Ona görə biraz da yağ əlavə etdim. Lobyanı da qızardıram. Bəzəri tomat pastası vurur, bəzəri heç xoşlamır, vurmur, darçın, sarı kök və s. əlavə edirlər əlbələri. Mən bu günləri konservləşdirilmiş pomidor içərisində əlavə edəcəyim. Duxovkada bişirmişdim və üzərinə azca eksos əlavə etmişdim pomidorum və bağlamışdım. Qışa saxlamışdım, ondan istifadə edib üzərinə qoyuram, sonra isə yumurta. Dediyim kimi, lobya çıxırtması hazır, sulu yemək də hazırlamışam, kiftəli əlişi də hazırlamışam. Günlük yumurta yeməyini sizə göstərdim ki, yəni hazırlayıram, axşam istəyirsəm alma hazırlayacaqam, alma, qayma və s. Yeməyimiz hazır, yeməm ekranda yaxşı görünür ya yox, da hazır. Bu günləri hava mənfi 16 dərəcədir, amma gecə hava çox soyuq idi. Oy, necə açdı. Facebook saytında belə bir səhifəni sizə təqdim etmək istəyirəm. Belə-belə işlər Azərbaycanın görkəmli xadimlərindən danışır. Çox maraqlı bir səhifədir. Mən də çoxdan izləmirəm. Yeni bir gördüyüm səhifədir. Hacı Zeynal Abdın Tağıyevdən yazır. Azərbaycanın tarixindən yazır. Çox maraqlıdır. Mənə də gəlir ki, izləməyə dəyər. Bilirsiniz ki, bizim tariximizdir. Sağ olsunlar, belə bir video roliklər qısa da olsa paylaşırlar. Çox gözəldir, çox mənim xoşuma gəlir. Maraqlı bir səhifədir, sizlərə də dəvət edirəm. Baxın, reklam etmirəm. Bilirsiniz ki, özüm harada nəyəsə görəndə yaxşı, mən də sizlərə paylaşıram və sizlər də mənimlə paylaşın ki, hansı səhiflər daha da maraqlıdır, hansı səhiflər daha da yaxşıdır. Mən də baxım, nəyəsə öyrənim, öyrənmək həmişə lazımdır. Yolka ağacımızı da qurmuşuq, bəzəmişik, amma onun videosunu sonra ayrı bir video şəklində sizlərlə paylaşaram. Hüseyin adın Tağıyevdən də yazıb burada, sonra Stalinlə də yazıb, çox maraqlı bir səhifədir, mənim çox xoşuma gəldi.
Bugünlük bu kadar. Videonu yekunlaştırmak isterim. Yeni bakanlardan abone yazmaya xahiş ederim. Abone olunarken, yani qeydiyyata düşerken zeng işaretini, zeng düğmesini basmağı belə unutmayın. Ve yeni videolardan haberdar olmak için hükmən bu demek düğmeni basmak lazımdır. Kanalımızı izleyin, maraqlı videolar paylaşırıq. Yeni bloggerlerden xahiş ederim. Eğer benimle beraber işlemek istəyirsinizsə, videonun aşağıda informasiya bölmesinde mailimi göstereyim. Mektubla müraciət edin ve şartlarımızı size deyelim. Artık bu YouTuber, ilk başlayan YouTuberler, bloggerler benimle beraber işlemeye razıdırlar. Videolarını paylaşmışam. Eğer izleyenler varsa sizler de koşun. Elbette ki, emeğiniz karşılıklı olacak. Evvelki videolarda qeyd etmişim. Sağollaşmıram. Baxanlara çok teşekkür ederim. Hemşire beni izleyen, benim kanalımı izleyenlere, bana destek olanlara da çok teşekkür bildiririm. Karşıda gelen yeni yıl bayramımız mübarek olsun. Gelen günlerimiz hayırlı ve bereketli olsun inşallah. Sağollaşmıram. Yine de helallik diyeyim.